son dövrlərin yoluxmalarını statistik təhlili göstərir ki, ağırlaşmalarla və stasionar müalicə zarurəti ilə müraciət edən xəstələrin əksəriyyəti peyvənd olunmamış şəxslərdir. Bilirik ki, qızılca xəstəliyinə qarşı yeganə və ən effektiv üsul peyvənddir ki, bu peyvənd də bizim ölkəmizdə milli peyvənd təqviminə daxil edilmişdir. Uşaqlara 12 aylığında və 6 yaşında 2 doza şəklində tətbiq edilir. Bir daha qeyd etmək istəyirəm ki, tək-tək də olsa qızılcaya yoluxan şəxslər arasında ağırlaşmalar müşahidə edilir və bu ağırlaşmalar bütün hallarda peyvəndlərdən kənar qalmış şəxslərdir. Və eyni zamanda qeyd etmək istəyirəm ki, hal-hazırda təbibin tabeliyində yoluxucu xəstəliklər şöbələrində bu şəxslərin müalicəsi üçün, xüsusən də ağırlaşma halları üçün lazım olan bütün şərait və resurslar mövcuddur. Bakı şəhərində, Sumqayıt şəhərində və regionlarda yoluxucu xəstəxanalar mövcuddur, çarpayılar mövcuddur, bütün resurslarımız hal-hazırda səfərbər edilmişdir. Epidemiyaların belə vüsət aldığı vaxtlarda bu hadisə bir dəfə də bizdə ölkədə təkrarlanmışdır 2018-ci ildə. Belə olan təqdirdə yetkin şəxslər arasında vaksinasiya kampaniyalarına start verilir ki, bununla bağlı ötən günlərdə Səhiyyə Nazirliyi tərəfindən açıqlama verilmişdir və yetkin şəxslər arasında vaksin kampaniyası başladılmışdır. Məktəb yaşlı və bağça yaşlı uşaqlar arasındadır. Çünki yetkin şəxslər artıq uşaqlıq dövründə ya peyvənd alıblar, ya da bu xəstəliyi yoluxub sağalıblar. Bu səbəbdən uşaqlar arasında yoluxmalar daha çox müşahidə olunur. Ümumiyyətlə, istər məktəblərdə, istər ictimai yaşı obyektlərində, insanların sıx toplandığı məkanlarda sanitar gigiyenik tələblərin, qaydaların tələblərinə ciddi riayət olunmalıdır. Tibbi olaraq yetkin şəxslər üçün vaksinasiyaya heç bir əks göstəriş yoxdur. İstənilən yaşda aparıla bilər. Əgər uşaqlıq dövründə vaksin alıbsa, yenidən vaksin olunmağa ehtiyac yoxdur.